funksiyanın bu nöqtədəki törəməsindən. Sadə bir misaldır. Deməli, fx funksiyasını cədvəl törəmədən istifadə edəcəm, törəmə cədvəlindən. Burada gördüyümüz kimi 3 dənə funksiya var. Kvadrata yüksəltmə əməli ilə. Trigonometrik funksiya bir də 2x var da, 2-yə vurma. Demək, törəmə tapanda birinci qüvvət əməlinə görə törəmə tapılır. 2 düşür qarşıya, üstündən 1 çıxılır. Qalır kosinus 2x. Vur. Təzədən ikinci funksiyaya baxıram, kosinus x funksiyasına. Kosinusun törəməsi mənfi sinusa bərabərdir. Deməli, yazıram, mənfini atıram qarşıya, olur sinus 2x. Çünki kosinusun törəməsi mənfi sinus 2x-ə bərabərdir. Bir də vur, təzədən 2x-in özündən törəmə alıram. 2x-in də törəməsi 2-dir. Həmin 2-ni yazıram, axırda nəzərə alacağam ki, qarşıya vuracam. Deməli, f'(x) bərabərdir. Bu 2-ni bura vuranda eləyəcək mənfi 4. Kosinus 2x vur sinus 2x. Heç yenə də deyirəm, bunu bura vurmağa da ehtiyac yoxdur. Bunu yaza bilərəm. 2 vur, bir dənə 2. Demək, f'(x) bərabər olacaq. Bu mənfi 2 qalıb qarşıda. Bu özü sinus 2 alfanın üstü durur. Alfanın da yerində 2x durur. Demək, olacaq sinus 4x. Demək, törəmə funksiyası budur. İndi törəmə funksiyasında x arqumentinin yerinə pi bölü 12 qoymalıyım. Demək, f' pi bölü 12 bərabərdir. Mənfi 2 vurulsun. Pi bölü 12-ni 4-ə vursam, pi bölü 3 qalacaq. Deməli, olacaq sinus pi bölü 3. Pi bölü 3 60 dərəcədir. Sinus 60 dərəcədə edir kök altı 3 bölü 2. Mənfi 2-yə də vuranda mənfi kök altında 3 eləyəcək cavab.